Salam əziz kanalımızın izləyiciləri. İlk olaraq ünvanı deyirəm. Şəki Bazar Store'un 2-ci mərtəbəsi Kama Style Collection. Belə kombinləşdirilmiş mallarımız var. Bu formada kombinləşdirilmişik gördüyünüz kimi. Təmiz Türkiyə malları. Türkiyə istehsal olan köynəklərimiz kombinləşdirmişik. Şimdi de kombinləşdirmişik. İndirimdə olan şalvarlarımız da var. Onu bura gəlib bu kanalın adını verəndə deyəndə deyəsiyik. Malların qiymətini demək istəmirəm. Gəlin mağazadan maraqlanın. Baxın, gözünüzlə görün modelləri. Belə yay üçün, yay mövsüm üçün köynəklərimiz, belə dəstlərimiz. Belə kombinləşdirilmiş paltarlarımız. İndirimdə olan donlarımız da var. Belə tulum. Cins pencəyimiz. Bu şalvarlar endirimdədir. Belə Türkiyədən gəlmiş təmiz pambıq materialından olan futbolkalarımız. Belə kombinləşdirilmiş köynə şal var yay mövsümü üçün. Yəni gəlib bu kanal adını versələr, endirimdə olan şalvarlarımız, donlarımız da var. Yenə təkrar edirəm, ünvanı Bazar Store'un 2-ci mərtəbəsi, 13 saylı mağaza Kama Style Collection. Instagram səhifəmizdə var. Bu Instagram səhifəmizə abunə olaraq izləyə bilərsiniz. Əziz müştərilərimiz, yolunuzu gözləyirik. Videonu bağlamaq zorundayım. Kanalımıza da abunə olmağı unutmayın. Hamınıza təşəkkürlər.